gələn bir qrup erməni Dağlıq Qarabağ ərazisinə buraxılmayıb. Bu barədə erməni ictimai fəal Kasetçum hərəkatının funksiyoneri Samsen Qurqaryan bildirib. Onun sözlərinə görə, Qarabağa icazəsiz daxil olmaq istəyən qonaqlar Rusiya sülh məramları tərəfindən geri qaytarılıb. Rusiyalı sülh məramlılar Amerikadan olan dostlarımızı ABŞ ermənilərini Qarabağa buraxmayıblar deyə Qriqoryan bildirib. Xatırladaq ki, bu yaxınlarda Xankəndi şəhərinə qanunsuz getmək istəyən fransız jurnalistlər də Qarabağ ərazisinə buraxılmamışdılar. Rusiya sülh məramlıları onlara bildirmişdilər ki, Qarabağ Azərbaycan ərazisidir. Bura səfər etmək üçün İrəvandan yox, Bakıdan icazə almaq lazımdır.